Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Lider marketin arxasında bir sotdan artıq torpaq sahəsinin üzərində bax belə deyil, həyət evini çıxıb. Evin də torpağın da çıxarışı var, paket qutsadır. Düzü qapısı balaca qapıdır, dəyişdirib böyük qapı etmək olar. Ev tam təmirlidir. İlkin olaraq qiymət 55 min manat, 3 otaq, 1 mətbəx, 1 sanuzeldən ibarətdir. Həyətdə də sanuzeli var və evin içərisində də var. Giriş hissəsini sizlərə təqdim edəcəm inşallah. Burada əlavə bir kladovkası var. Allah hər kəsin malına mülkünə bərəkət versin inşallah. Qışa hazırlıq qoyulub. Bax, burada sanuzeldir. Və giriş hissəsini sizlərə göstərim, fikir verin. Yəni, dəyişdirib kimsəsə böyük qapı qoya bilər. Və keçiririk evin içəri hissəsinin təqdimatına. Ev tam təmirli bir şəkildədir, gördüyünüz kimi. Belə bir zalı var. Zal hissəsini sizlərə təqdim edək. Bu yataq otağı və mətbəx sanuzeli. Yalnız bir mətbəx mebeli qalacaq. Birinci yataq otağımızı zal təqdim etmişdik. İkinci yataq otağımızı təqdim edir. Evdə istilik, yəni qeyd etdiyimiz kimi kombidir və tam təmirlidir. Sanuzeli və mətbəx hissəsini sizlərə təqdim edir. Mətbəx hissəsini sizlərə təqdim edir. Dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Lider marketin arxasında bir sotdan artıq torpaq sahəsinin üzərindədir. Sənəd çıxarışdır. Paket qopçadır. Qiymət 55 min manatdır. Allah razı endirim olunacaq. Səhifəmizi izləyicilər, Məşdağa almaq üçün əməkdaş rəhbərimiz sizlərdən təşəkkürümüzü bildiririk.